Xalq cəfəsi 90-cı illərin əvvəllərində Azərbaycanda ordu olmayan zaman millətə ordu olub. Baxın, o zamanlar o zamançı hakimiyyət, Ayaz Mütəllibovun rəhbərliyi elədiyi hakimiyyət ordu quruculuğuna imkan vermirdi. Və bizim torpaqlarımız qalmışdı müdafiəsiz, insanlarımız da əli yalın. Məs o zaman ölkənin bütün bölgələrindən ən cəsurlar ən qətiyyətli lər, mübarizlər toplandılar. Xalq cəphəsinin yerli şöbələrində özünün müdafiə batalyonlarını yaratdılar. Və ona görə 1-ci Qarabağ müharibəsində cəfətçi şəhidlərin sayı həddindən artıq çoxdur. Minlərlə şəhid vermişik biz. Və o torpaqların müdafiəsində cəfətçilər çox yaxından müstəsna qəhrəmanlıq göstərərək iştirak ediblər. Bir neçə epizodu xatırlayaq. İndi hər fürsətdə İlham Əliyev kim? Şuşanın, Laçının, Kəlbəcərin xüsusilə işğalına görə xalq zəfəsini ittiham eləyir. Həmin epizodlar üzrə baxaq. Baxın, Şuşanın müdafiəsində təkcə Şuşa xalq zəfəsinin sədri, milli qəhrəmanımız Ramiz Qəmbərin rəhbərliyi etdiyi həmin o cəfətçilər batalyonu 158 nəfər şəhid verib. Həmin o şəhid olan komandir batalyon da bizim Şə şövbəsinin sədri idi. İndi Azərbaycanlıların fəxrlə hər zaman xatırladıqları Allahverdi Bağirov Ağdam üzrə Xalq Cəfəsinin sədri idi və həm də özünün müdafiə batalyonunun komandiri idi. Xocalı fəciəətindən sonra Xocalıdan olan əsirlərin və ya məyitlərin mininin yeri alınması şəxsən Allahverdi Bağirovun xidməti oldu. Və Azərbaycanda hər kəs böyük sayğı ilə, hörmətlə yanaşır Allahverdi Bağrova. Kim idi bu? Bu da Ağdamda xalq cəfəsinin sədridir. Laçın. Laçının müdafiəsində cəfəçlər çox şücaətlə iştirak ediblər. Mən özüm şəxsən vaxtilə 89-a hələ daha əvvəl ilk könüllüləri Laçının aşağı cicimli, yuxarı cicimli kəndlərinə aparmışam, onların müdafiəsində iştirak etmişəm və orada görmüşəm ki, Arif Paşa evin rəhbərliyi ilə yerli cəfətçilər orada artıq silaha sarılıblar. Sonradan Laçındakı batalyon gücləndirildi və alaya çevrildi. Çox açıq ifadə eləyirəm. Sonradan siyasi olaraq mənim Arif Paşayevlə yolum ayrılıb, amma həqiqətin bir üzü var. Laçının işğalından 3 həftə qabaq həmin o cəfətçilərin toplandığı alayı bizdən əvvəlki hakimiyyət tərcih elayıb. Silahlarını əlindən alıb. Necə Laçının işğalına görə cəfətçiləri hansısa bir iradət tutmaq olar? Bəs Kəlbəcər? Kəlbəcərin işğal olunması birbaşa Rusiyanın məqsədli köməyi ilə Ölçməy hökumətini yıxmaqdan ötürü idi. Ona görə də minlərlə cəfətçilər canını fəda eləyiblər bu millət üçün. Hər fürsətdə cəfətçilər haqqında satqındır, fəraridir, xəyanətçidir. Hansı ədalətə sığır bu? Millərlə şəhidin, on minlərlə döyüşçü veteranın haqqını yeməyə kimin haqqı var? Heç kimin haqqı yoxdur. Kim isə o şəhid ruhlarını incidə bilməz.